Boliviyada dövlət çevrilişinə cəhd olub hərbçilər. Paytaxt La Paz'da hökumət binalarının yerləşdiyi Murillo meydanına tutulublar. Prezident iqamətgahı qarşısına zirehli texnika yeridilib. Qiyama rəhbəri edən ordu generalı Juan José Sinuga hərbçilərin məqsədinin ölkədə demokratiyanı bərpa etmək olduğunu bəyan edib. O, həmçinin siyasi məhbusların azad ediləcəyini vəd edib. Boliviya prezidenti Luis Arce general Sinuga ilə danışıqlar aparıb. Danışıqların ardınca xalqa müraciət edən Arce əhalini çevriliş cəhdinə qarşı səfərbər olmağa çağırıb. Bir qədər sonra dövlət başçısı yeni hərbi rəhbəri təyin etdiyini açıqlayıb. Ordunun yeni baş komandanını José Wilson Sanchez əsgərlərə geri çəkilməyi və öz hərbi hissələrinə geri qayıtmağı əmr edib. Çevriliş cəhdi ilə əlaqədar general Sinuga və vitse admiral həbs olunub. Qarşı durmalar zamanı 9 nəfərin xəsarət aldığı bildirilir.